Hər kəsə salam dostlar, necəsiz? Ümid edirəm ki, yaxşısınız. Bu günlərin möhtəşəm bir video ilə sizlərin qarşısındayıq. Videomuzun adı nədir? Hesab incələmə videosu. Gördüyünüz kimi TT Elcan dostumuzun hesabındayıq. Sağ olsun hesabını verdi incələməyimizə görə. Deməli, əvvəlcə nağayraq. Buradan profildən başlayaq. Bu nədir? Başım bıraq bunu. Gördüyünüz kimi 66 səviyyə, 8660 like-ı. 9 dəfə içdə qəşəng belə bir performans əldə edib. BR-də də 16 dəfə. Deməli, dostumuz daha çox BR oyuncusudur. Buradan bir dənə belə baxaq. Boş. Boy yapasına baxaq bir dənə. Nə vaxtdan? Pis deyil, yəni əfsanəvi tilki rozetindən oynayır. Yaxşıdır. Sonra nə qayraq? Buradan çıxaq. Keçək. Birinci hara keçək? Birinci silahlara keçək. Birinci Evo kasasına keçək. Evo silahlar var yerə. Əvvəl videonu biraz aşağı çəkim bir dəqiqə. Gördüyünüz kimi ağac kakan silahı 3 səviyyə qəşəngdir. Sonra An 94. Bu da 3 səviyyə. Skar isə 4 səviyyə. Saçdım. Skar 4 səviyyə. Pis deyil, yaxşı 3 dənə evosu var. Sonra keçək buradan silahların özlərinə baxaq. M4A1 9 dənə deseni var. Pis deyil. Bu daha yaxşıdır. Elə çox köhnəlidir, yəni yaxşıdır həqiqətən də. Burada qəşəngdir, pis deyil, amma bu daha güclüdür mən bildiyimə görə. Belə, sonra Skarda belə Groza. Grozası da pis deyil, yaxşıdır, bu yaxşı silahdır. Famas o qədər də yaxşı deyil. XM8, 94 belə, bura belə. Silahları biraz tez keçək. Nişancı tüfəklərindən, bu qəşəng M14-dür. SKS o qədər də yaxşı SKS yoxdur, SV-dir. Bu qəşəngdir, pis deyil. Sonra Ağaçkakan demişdik, bu boyapasdan alınıb bu indi gələn boyapas qəşəngdir, pis deyil. Hafif makinəli tüfəklərdən, deməli, bunu quşanaq elə bir günlük heç nə olmaz. Qoy kəf eləsin. Bu İsabət 2 doldurma hızı 1'dir. Bunlar hamısı günlükdür, amma bu daha yaxşıdır belə baxanda. İsabət 2'dir. Buradan bir dənə budur. Hafif makinələrə keçəndə benzil 1 hasar 2. Bunlar da yaxşıdır, pis deyil. MP5'i qəşəngdir, atölye, sonra MP40. Qəşəng MP40'dır bu. Sonra bunun rəngi yoxdur. Bu Thompson. Elaktiv bir rəng yoxdur. Burada da günlükdür. Yaxşı rəngi var, amma günlükdür. Pompalı deseni keçək. Pompalı deseni. Altılısı o qədər güc deyil, amma bu isabət 2'dir, yəni yaxşıdır. Deseni qəşəng görsənməsə də vuruşu falan yaxşıdır. Burada bu daha mən bilən yaxşıdır. Mənim özüm bunu işlədirəm. Bu qəşəngdir. Bundan yaxşı kafa atıram mən. Sonra keçək bura. Bu da belə 2 dənə bu. Bu nədir? Bu renk oradan gəlib, Qaqa. Bu nədir, Qaqa? Birinci səfərdə görürəm bu rengi həqiqətən. Sonra baxaq neysə bunlara. AVM belə, Kar 98'in qəşəng belə rəhləri var. Sonra M82B. Pis rəhləri yoxdur, yaxşıdır. Təzə gələn M24 silahı da qəşəngdir. Başım bıraq. Bu da qəşəng silahdır. Rəngi də pis deyil, kimi idi. Buralar belə neysə, bunun başını bıraq. Keçək tavalara. Tavaları 9 tavası var. 6 dənə pala. Beyzbol sopası 14 dənə də bundan. 3 dənə belə, neysə bu qəşəng deyil. Bu yaxşıdır. Sonra FF bıçağı, yumruq falan yoxdur. El bombası 26 el bombası. Buzlara baxaq. Buz belədir. Şeytan buzu var. Bir də bu qəşəngdir, pis deyil. Digərlərinə keçəndə arbelet. Deməli buradan çıxdıq. Buradan çıxdıq qaqa. Keçək hara? Sizin gözlədiyiniz ana kasa. Kasası gördüyünüz kimi 236 kasadır. Burada belə şeylər var. Keçək başlıqlara. Başlıqlardan gördüyünüz kimi qəşəngdir. Bunun saçı çox əl verir də həqiqətən qaqa. Boya pastı, belə. Buranı belə keçmək istəyirəm. Əsas
Koftada başlayacağım belə dəst göstərməyə. Ala bir dəqiqə. Qəşəngdir, həqiqətən çox qəşəngdir o. Bu da pis deyil. Bu çox qəşəng başlıqdır həqiqətən. Çox yaxşı bir başlıqdır o. Bu da var imiş. Hə, keçək bura. Deməli buranı belə keçək. Bu nədir qaqa? Hə, bunun imiş. Keçək belə. Keçək üzlərə. Qəşəng bir dənə qara üz. Belə. Bu da qəşəng oxşur o. Ha, keçdik koftalara. Koftalarda bunu göstərdik bayaq. Boya pastı. Sonra dəyərli şeylər göstərəcəm çoxu. Bu da qəşəng bədəndir, pis deyil. Bir dəqiqə. Harda qalmışdıq? Hə, budur. Neçə sezondur bu? 24. Bu da 8-ci sezon qoşu. Bunda bir listədə göstərmə ehtiyac yoxdur. Açmıram, telefon yaddaşda olur. Bu qəşəngdir. Göstərdim. Neçə dəfə göstərdim ya onu. Belə futbolçu formaları falan. Sonra bunu göstərmişdik. Bu da qəşəng paketdir, yəni həqiqətən. Bu səhv etmirəmsə atölyedir, amma yaxşıdır da yəni. Sonra keçək bunu göstərək. Bu da qəşəng bir sənin var, yoxu var. Hə. Qəşəngdir. Sonra bu matişka yoxşur, maşın bura. Keçək bula baxaq. Bula matişkadan da betərdir. Bu nə də? Seriozun köpüğü uşağı. Hə. Bunu göstərmişdik. Hə. Bu. Neysə. Monqollar oxşuyurlar. Hə, bu nədir? Bir dənə əl vurmalı deyil. Naxadı bir yer özünü soxur. Bunu göstərməmişəm. Haydut da var, qəşəngdir yəni. Haydutun dəyəri əvvəlki dəyər deyil də, yəni özünüz də bilirsiniz. Bunun qabaq bir dəyəri var idi, bir dəyəri var idi. Hamı onu Allah addım axtardı, deyirdi gələn axadı alam da, yəni. Həsrət qalmışdıq da yəni o paketə. Amma axırda getdilər, ləbil ki, pay verdilər. Həm də aldı. Burada belə nəysə, bunun başını bırakın, keçək şalvarlarda sürətli, belə. Keçək şalvarlar məncə o qədər maraqlı deyil mənim üçün şalvar. Bax, qəşəng sarı şalvar. Bu. Pis deyil, nəysə. Nə var elə axırdaymış elə. Hə. Ayaqqabılarda bir dənə sürətlə keçək. 4x bir dənə belə verək qana. Deyək, çıxacaq önün 4x-nə. Hə. Deməli, nağarıq keçirik ifadələrə. Heç kimin ala bilmədiyi bir dənə ifadə. Görürsünüz də yəni, bu ifadə heç kimdə yoxdur. Qəşəng bir dənə ifadə. Sonra bu nə ifadəsidir? Allah, bu boyapas olmalıdır qəşəng. Sonra budur. Sonra bu pis ifadə deyil, həqiqətən qəşəngdir. Bundan qəşəng videolar falan çıxartmaq olar. Bu səhv etmirəmsə, hə, boyapasdır. Budur. Əlbəttə, Cristiano Ronaldo. Bu nə də la? Qəşəngdir ha. Qəşəngdir, həqiqətən çox qəşəngdir bu. Sonra keçək bir dənə buradan. Bunun başını bırak, yeteneğin başını bırak. Koleksiyon. Qaqa, sahab bu bir dənə yaxşılıq eləyim dəmə. Bu lətixum gəl. Buradan bir dənə baxaq qəşəyim dənəsin, bir dənə gözlə xəyal. Nəyi kuşana bilərik burada? Bir dəqiqə. Bunu kuşana, buradan da bunu kuşana çıxaq qaqa. Mən biraz tələsirəm. Başqa yerə gedəcəm. Day sən də buradan da bir dənə bunu. Bu qalsın bu. Alovlu. Keçdik araçlara. Araçlar belədir. Baxın elə buradan tez görsənir. Qəşəngdir.
heç bir belə pis cəhəti yoxdur, qəşəngdir. Burada belə. Məncə göstərəcəyim başqa bir şey qalmadı. Sadəcə buradan bir dənə qəşəng bir kombin yığaq. Bayaqki kombinimiz hansı idi? Belə bir dənə kombin yığmışdım bayaqlarım. Hə. Məncə bu qədər bəsdir. Oldu. Sağ olun dostlarım. Özünüzə yaxşı baxın. Video like atıp kanala abone olmayı unutmayın. Sağ olun, sevilirsiniz.